Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Ailənizin xəzərində həkimlər yenidən iş başındadır. Bugün də sizə faydalı ola bilmək üçün və həkim işində həkimlərimizin işi ilə tanış etmək üçün bura toplaşmışıq və mən əminəm ki, bugün də ekrana biraz daha yaxın əyləşməyə dəyər. Çünki çox maraqlı qonaqlarımız, çox aktual mövzularımız olacaq. Elə ilk qonağımızla biz illərdən bəri çox eşitdiyimiz, amma son illərdə bir həyəcan siqnalı ilə şəkərli diabetdən əziyyət çəkən insanların sayı artıb. Bir çox insanlar bundan xəbərsizdir mesajları eşidirik. Bəs bunun səbəbləri nədir? Bu xəstəlikdən özümüzü qorumaq şansımız varmı? Yoxsa çarəsizik? Bütün bu sualların cavabını tapmaq üçün qonağımız çox güvəndiyimiz HB Güvən klinikasından dəvət alıb. İlk öncə onun haqqında sizə məlumat verim. Əmin olasınız ki, güvənə biləcəyiniz həkimdir. Daha sonra isə həkimimizi studiyamıza dəvət edəcəm. Qonağımız Rövşən Həsənov, Hacıtəpə və Ankara Universiteti Endokrinologiya və Metabolizma Xəstəlikləri kafedrasında və həmçinin Amerikanın Georgia ştatı Atlanta şəhərində Emory Universitetində təhsil almış həkim endokrinoloqdur. Türkiyə, Amerika və Avropa Endokrinologiya Cəmiyyətinin üzvüdür, fəxrimizdir və HB Güvən klinikasının həkim endokrinoloqdur. Gəlin həkimimizi studiyamıza dəvət edək və söhbətə başlayaq. Doktor, buyurun. Salam, xoş gəlmişsiniz. Çox şadam sizi yenidən studiyamızda görməyimizə. Və əziz tamaşaçılar, bizim söhbətimizə qoşulmaq istəyirsinizsə, 012-404-31-15 nömrəsinə zəng edin və ya həkim alt xətt işi Instagram səhifəsində də öz suallarınızı ünvanlaya bilərsiniz. Rövşən doktor, şəkərli diabet. Bu qədər çarəsizlik mi bu xəstəliyin qarşısında? Şəkərli diabet əsrin problemidir, əsrin xəstəliyidir. Şəkərli diabet çarəsizliyimiz yoxdur, düzdür, amma xronik bir xəstəlikdir. Yəni, dediyimiz qaydalara əməl etsələr xəstələrimiz, şəkərin yaratdığı fəsadları uzun müddətdə bunları gecikdirə bilərik. Qısaca bir şəkər haqqında, şəkərli diabet haqqında məlumat vermək istəyirəm ki, buyurun, doktor, buyurun. Şəkərli diabet necə olur, yaranır, yəni nə deməkdir? Mədaltı vəzi deyilən bir pankreas, mədaltı vəzi deyilən bir vəzimiz var. Burada insulin ifraz olunur. Şəkərli diabetin əmələ gəlmə səbəbləri də burada ifraz edilən, insulin ifraz edilən hüceyrələrin işi zəifləyir. Ya insulin az ifraz olunur və yaxud da tamamilə ifraz olunmur. Dolayısıyla, yəni, İfrazının tamamən itməsi əsasən uşaq yaşlarından görsənir. Müxtəlif səbəbləri vardır ki, bunun infeksiyon, otoimmun xəstəliklər girir ki, və tamamən ifrazın azalması tip 1 diabet olaraq xəstələrdə olur. İfraz var, insulin var, amma qəbul etdiyimiz qidalardakı şəkəri tənzimləyə bilmir, yəni depolaşdıra bilmədiyi üçün gücü çatmır, miqdarı azdır. Bu zaman tip 2 diabet əmələ gəlir. Tip 1 diabet və tip 2 diabet növləri bunlardır. Bir də bugün mövzumuzun içində də var, danışacağımız mövzulardan biridir ki, hamiləlik diabeti, yəni hamiləlik şəkəri, gestasional diabet deyirik. Sadəcə hamiləlik sırasında olub, sonradan, doğuşdan sonra itən bir şəkər vardır. Bir də genetik keçən şəkər növləri vardır ki, genetik faktorun, yəni xromosomlarda olan dəyişikliklərlə bağlı şəkər vardır. Aydındır. Əziz tamaşaçılarımız, siz də bizim söhbətimizə qoşulmaq istəyirsinizsə, 012-404-31-15 nömrəsinə zəng edə bilərsiniz və ya həkim alt xətt işi Instagram səhifəsində suallarınızı ünvanlaya bilərsiniz. Qonağımız HB Güvən klinikasının həkim endokrinoloqu, Türkiyə, Amerika və Avropa Endokrinologiya Cəmiyyətinin üzvü doktor Rövşən Həsənovdur. Rövşən doktor, bugün diabet diaqnozunu tez-tez eşitməyimizin səbəbi nədir? Yəni, bu əsasən 90-cı illərdən sonra qida sektorunda fərqli dəyişikliklər oldu. Yəni, daha çox hazır qidalara, fast food tərzi qidalara, yağlı qidalara və bunlar daha çox səbəb oldu. 90-cı illərdən sonra qida sənayesində olan dəyişikliklərlə bağlı. Yəni, necə olmalıdır ki, şəkəri önləyək? Birinci, ilkin olaraq əlbəttə risk vardır. Kimlər risk daşıyır? Ailəsində diabeti olanlar, birinci dərəcəli yaxınlarında, kilolu insanlar,
pasiv həyat tərzi keçirilən, yəni fiziki aktivitə, idmanla məşğul olmayan insanlar. Deyək ki, xanımlarda daha öncəki doğuşlarında, doğuş sırasında 4 kilogram və artıq doğuş keçirilən xanımlar, kilolu insanlarda diabet riski vardır, olma riski vardır. Və bunu önləmənin də əlbəttə üsulları var. Şəkərli qidalardan uzaq durmaq lazımdır, karbohidratlı qidalardan uzaqlaşmaq lazımdır. Siz dietoloqsuz, tamamən karbohidratı kəs deməyimiz, bilirsiniz, əlbəttə düzgün bir şey deyil. Amma maksimum kompleks karbohidratları üstə azaltmaq lazımdır və yanaşı olaraq fiziki aktivitə mütləq şərtdir. Yəni, pasiv həyat tərzindən uzaqlaşıb aktiv həyat tərzinə keçmək lazımdır. Diyet və idman hərəkətləri ilə bunu etmək lazımdır. Və güman edirəm ki, bununla yəni, sağlam həyat tərzi sürərək diabeti önləyə bilərik. Aydındır. Yəni, o zaman belə çıxır ki, bu paketlənmiş qidaların həyatımıza girməsi, hər şeyi internetlə həll edə bilməyimiz və bunun nəticəsində piylənmənin artması və bir risk qrupunda olan xəstələr üçün xüsusilə biz bir növ şəkərli diabeti özümüz dəvətnamə göndəririk. Doğru anladım sizi. Siz də bizim söhbətimizə qoşulmaq istəyirsinizsə 012-404-31-15 nömrəsində zəng edə bilərsiniz. Rövşən doktor, bir çox insanlar bu xəstəlikdən xəbərsizdirlər. Yəni, bunu bir çox elmi çalışmalar və dünyada aparılan statistik məlumatlar göstərir. Bəs bir insan özündə şəkərli diabet olduğundan və yaxud risk qrupunda olduğundan necə şübhələnə bilər? Hansı əlamətlər varsa biz artıq gecikdirmədən gedib bir şəkər paneli testləri etməliyik. Kimlər risk daşıdığını daha öncə dedim. Amma hansı simptomlar, hansı şikayətlər olur? Əsasən, ağız quruluğu, çox su içmə, çox sidiyə çıxma, aclıq hissi keçirmək, yeyirəm, doymuram bu hissləri keçirmək, gecələri sidiyə çıxma, yəni 3-4 dəfə nöqtürü dediyimiz gecə sidiyə çıxma kimi halsızlıq, yorğunluq, bu kimi şikayətləri olan xəstələrdə, insanlarda şəkəri sadəcə aclıq qan şəkərini yoxlayaraq, yəni şəkəri varmı, yoxmu bunu bilmək lazımdır. Amma ideal variant təbii ki, check-up muayenə paketi. Bəli, check-up muayenə paketinə keçmək. Aydındır. Və əziz tamaşaçılar, elə check-up muayenədən danışmışkən, nəzərinizə çatdırım ki, may ayının birinə kimi HB Güvən Klinikası sizin güvəninizi təmin etmək üçün sizə diabetik check-up muayenə paketlərinə endirim elan edib və siz cəmi 33 AZN ödəməklə diabetik check-up muayenə paketindən keçə bilərsiniz. Paketə həkim qəbulu, aclıq qan şəkərinin təyini, toxluq qan şəkərinin təyini və 3 aylıq qan şəkərinin, qlikohemoqlobinin təyini daxildir. Məncə bu fürsətdən istifadə edin. Madəm ki, belə şərait, belə fürsət düşüb, ən azından şəkərli diabetdən əziyyət çəkmədiyinizə əmin olun. Tutxan, yəni o paketin içini bir açıqlamaq istərdim. Nə üçün məhz bu analizdə? Nəyə görə, bəli. Yəni, məsələn, bizə müraciət edilən pasiyentlər deyir ki, mənim aclıq qan şəkərim normaldır. Yəni, normal, Dünya Diabet Cəmiyyətinin seçdiyi bir sərhəd vardır, 100. Normal insanda aclıq qan şəkəri 100-ə qədər olmalıdır. 100-126 arasındadırsa, baxın, 126 demirəm, 126 arasındadırsa, prediabet və yaxud da gizli şəkər bozulmuş aclıq glikozu sayılır. 126 və üzəri artıq diabet deyirik, tipiki diabet diagnozu qoyulur. Yanaşı olaraq, günün hər hansı bir saatında ölçülən şəkər, təsadüfən, aç tox fərq etməz, 200 və üzəridirsə, bu da diabet deyilir. Hemoqlobin ABC dediyimiz glikolizləşmiş hemoqlobin 3 aylıq şəkər ortalamasını göstərdir. 6.5 və üzəridirsə diabet sayırıq. 75 qram şəkər yükləmə deyilən bir test var. 0-cı dəqiqədə qan alınır. Yəni, hər hansı bir ac qarına, xüsusən bu testi etdirmək üçün də 12 saatlik aclıq lazımdır. 75 qram şəkər ac qarına qan alınır 0-cı dəqiqədə. 75 qram şəkər yüklədikdən 2 saat sonraki şəkər 200 və üzəridirsə, diabet sayılır, tipiki diabet sayılır. Yəni, bu kriterlərdən hər hansının birinin varlığı tipiki diabet diagnozunu üçün bizim üçün yetərli bir test. Telefon xəttində tamaşaçımız var. Umnisə xanım, hər vaxtınız xeyir olsun. Umnisə xanım, hər vaxtınız xeyir olsun.
Buyurun, canlı yayındasınız. Sualınızı eşidək. Televizora qoşulsunuz, danışın. Efirdəsiniz, artıq televizordasınız. Buyurun. Mən ayağımda operasiya olmuşam mart ayında. Şəkər xəstəliyəm. Prosta üz qabağına pitör soyulmuşdular. O yığılır, indi 13 ayda yığılır. Çox qalın gəlir ayağımın şeyi. Üzü çox qalın gəlir, məni incidir. Onu... Elə bilirsən, qırağı hissələri var, taş qəmbər gəlir. Siz diabet xəstəsisiniz? Olar, məni çox incidir. Siz diabet xəstəsisiniz? Şəkər xəstəliyəm. Aha, aydın da. Sualınız olacaq mı, doktor? Qanqrenin operasiya olmuşam. Barmağımın ikisini kəsə bilər. Keçmiş olsun. Tam olaraq sualınız nədir, xanım? Sualım ki, ayağımın ki, çox yığılır. Qalın gəlir ayağımın üzü. Dərisi. Onu qayçıyla özüm təmizləyə bilərəm, ya həkimin müraciət edin. Aydın da, təşəkkür edirik. Elə gəlin, bu sualın üzərindən biz diabetin təhlükələrindən danışaq ki, biz vaxtında aşkar etməzsək, hansı fəsadlar olar? Yəni, biz deyək ki, xəstə gəldi bizə, diabet diaqnozunu qoyduq. İlk öncə önərdiyimiz, yəni dərmandan öncə ilk diyeta və fiziki aktivitə, yaşam tərzi dəyişikliyi önəririk. Bu, şəkər xəstəliyinin ilkin müalicəsinin birinci mərhələsidir. Diyet və fiziki aktivitə. Çünki bizim diyet və fiziki aktivitə olmasa, verəcəyimiz istəyir oral antidiabetiklər, tabletkarlar olsun, istəyir insulin olsun, düzgün bəslənməsə xəstələr, düzgün qidalanmasa, fiziki aktivitə ilə məşğul olmasa, bu şəkər kontrolsuz olacaq. Niyə kontrolsuz şəkər və marifləndirmək? Marifləndirməyin içində nələr gedir? Ayaqlar ən çox qorxduğumuz şəkər xəstələrində ayaq baxımının pis olmasıdır. Bunun üçün nə eləmək lazımdır? Hər gün axşam ayaqları nəmli ilıq suya qoymaq lazımdır. Bütün o daban nahiyyəsində, ayaq altı nahiyyəsində olan çatlaqları silmək lazımdır, yox etmək lazımdır və yaxşıca qurutmaq, çünki mütləq şərtdir, biz xəstələrimizə deyirik, qurutmadıqda da sonradan göbələk əmələ gəlir. Bu da bir infeksiya riski. Nəmli ortama bağlı olaraq. Ona görə yaxşı qurutmaq, sonra nəmləndirici kremlərlə kremləmək ayaqları və bunu hər gün etmək lazımdır. Dar ayaqqabı, ayağı sürtəcək ayaqqabılardan uzaq durmaq lazımdır. Yəni, rahat ayaqqabılar geyinməlidir. Şəkər xəstələrə sizə ayaq yalının tapışqa ilə gəzməkdən uzaq durmalıdırlar ki, çünki zədələnmə və infeksiyaya məruz qalma riski artır. Bu belə, yəni yaradacağı şikayətlər komplikasyonların içində, fəsadların içində elə gözlədiklərimizdən biri diabetik ayaq, nöropatilər, damarların, sinirlərin zədələnməsidir. Ayaqda artıq keçmiş olsun, əməliyyat olub, yəni o müdaxilə bu steril bir şəraitdə olmalıdır. Əlbəttə, evdə qayçı ilə kəsiləcək bir iş deyil bu damarın. Çünki baxımsızlıqdan və kontrolsuz diabetdən əmələ gəlib bu ayağın bu halda olması. Artıq olub, amma evdə müdaxilə eləyim, yaranı qayçı ilə kəsim. Daha da onun sterilliyi yoxdur o evdə istifadə olunan qayçının və yaxud da hər hansısa bir kəsici alətin. Ona görə də steril şəraitdə olmaq lazımdır. Daha da yeni bir infeksiya əmələ gəlməsin, daha da ağırlaşdırmasın. Yanaşı olaraq şəkərin kontrolu da mütləq şərtlərdən biridir. Ayaq kəsildi, getdi. Bu demək deyil ki, nəzarətsiz buraxmaq lazımdır. Yəni, şəkərin yaratdığı digər göz komplikasiyası, gözə təsiri, böyrəyə təsiri, sinir, ürək mənşəli xəstəliklər yarada biləcək. Ona görə də şəkər nizamda olması mütləq şərtlərdən biridir. Yəni, şəkərli diabet özündən çox yaratdığı fəsadlarla cəmiyyət üçün təhlükə yaradır. Təhlükəlidir, bəli. Aydındır. Əziz tamaşaçılarımız, siz də bizim söhbətimizə qoşulmaq istəyirsinizsə, 012-404-3115 nömrəsində zəng edə bilərsiniz. Qonağımız haqqında yeni qoşulan tamaşaçılarımıza məlumat verim. Qonağımız HB Güvən Klinikasının həkim endokrinologu Dr. Rövşən Həsənovdur. Nə üçün Dr. Rövşən Həsənov? Çünki Hacettepə və Ankara Üniversiteti Endokrinologiya və Metabolizm Xəstəlikləri kafedrasında və həmçinin Amerikanın Georgi ştatı Atlanta şəhərində Emory Universitetində təhsil almışdır və Türkiyə, Amerika və Avropa Endokrinologiya Cəmiyyətinin üzvüdür. Hal-hazırda da HB Güvən Klinikasında çalışmaqdadır. Məlikə xanım isə telefon xəttindədir. Alo, Məlikə xanım. Bəli. Hər vaxtınız xeyir olsun. Buyurun, canlı yayındasınız, sualınızı eşidək. Mənim sualım budur ki, birinci salamlayıram. Əleyküm.
İkinci dəfə ki, mənim sağlığım budur ki, mənim birinci dəfə elə bilgilən ki, şəkərim... Alo? Bəli, canlı yayındasınız. Buyurun, eşidirik biz sizi. Mənim şəkərim ilk dəfə bilmişəm 460-la da, ilk dəfə biləndə. Və? Amma sonradan, indi mən sentyabr ayında əməliyyat keçirdim. Bir-iki əməliyyat bir yerdə keçirdim. Ondan sonra mənim şəkərimi salıbdır həkimlər. 110, 100, 120 belə olur. Amma ayaqlarımda yanma var, barmaqlarımda ağırlar olur. Elə bil közün üstündə yanır, o cürə. Bir də ayaq barmaqlarımda keylik var. Bir də ki, çox yemək var. Bu son vaxtda çox yemək istəyirəm. Nə qədər yeyirəmsə, elə bil gənə yemək istəyirəm. Həkim də mənə deyir, kökəlmək olmaz. Aydındır mı sual? Bəli, təşəkkür bəli. Edirik zənginiz üçün. Maraqlı sualdır əslində. Bəli, yəni, xanım deyir 100-110 olur şəkərim. Yəni, biz deyə belə deyək, yəni, mən xəstələrimlə də belə danışırdım. Saat 8-də dururuq deyək ki, axşam saat 11-ə yatırıq. Və bu dönəmdə aclıq müddətimiz olur və toxluq müddətimiz olur. Və belə bir anlaşma var ki, elə bilirlər xəstələrimizin çox. Sadəcə qalxdım, səhər şəkərimi ölçdüm, normal gəldi, 100-110 gəldi deyək ki, yaxşı bir dəyərdir. Tam, bu aclıq üçün yaxşı bir dəyərdir, deyək ki, səhər aclıq üçün. Bunun günorta aclığı var, axşam yeməyindən öncəki aclıq müddəti var və toxluqları var. Deyək ki, 110 şəkərin üzərinə yemək yediz, o yeməkdən 2 saat sonraki şəkəriniz neçə olur? Yəni, bunu bilirsinizmi? Yəni, bu dəyər önəmli dəyərlərdən biridir. Çünki, dediyim kimi, alınan bir çalışmalar 8-11 oyaq olduğumuz vaxtlardır. Aclıq dönəmimiz var, toxluq dönəmimiz var. Aclıq qan şəkəri üçün hədəflərimiz var. Yəni, əsasən, şəkərin yaratdığı komplikasiyonları göz, ürək, damar, sinir, böyrək komplikasiyonların gecikdirmək üçün və ya fəsadların qarşısını almaq üçün aclıq qan şəkərimiz əsasən 140-ın altında olmalıdır. Toxluqlar da yaşa görə dəyişir, daha idealı 160-ın altında, amma yaşlı xəstələrdə 180-ın altında olmasını istəyirik. Ola bilərmi ki, üzr istəyirəm, məsələn, ölçür səhər ac qarını 110, ən şəkərim onsuz yaxşıdır və biraz da o diyetində qaçamaqlar eləyir. Yiyəcək və bəlkə günorta toxluğu 200-lərin üzərindədir. Və ona görə də biz sadəcə aclıq şəkərinə güvənmirik, hemoqlobin ABC dəyəri var. O dəyərə baxırıq, 3 aylıq şəkərin ortalamasını göstərir. Bunun içində həm aclıq qan şəkərinin göstəricisi, həm toxluq qan şəkərinin göstəricisi var ki, bu hədəfə görə, bu dəyərə görə biz xəstənin aclıqlarının necə getdiyini bilirik, toxluqlarının necə getdiyini bilirik. Ona uyğun olaraq müalicə taktikamızı dəyişdirir. Bəs bu aclıq? Bu, çünki damamlı olaraq yemək istəyirəm, acam, nə yiyirəm, doymuram, kilo alıram, həkim deyir kilo alma şəkərin qalxar. Bu aclıqla necə mübarizə aparsın? Düzənli bəslənmə. Nədir bu? Əsasən, siz də önərirsiniz, gündə 3 dəfə ana yemək yemək və ara yeməklərdə mütləq şərtlərdən biridir. Ara yeməklərimiz var, ara yeməklərimiz var. Ana yeməklərimiz səhər yeməyi, günorta yeməyi, axşam yeməyi. Əsasən, saat 9, günorta 2, saat 7 şəklində deyirəm mən ki, 7-dən sonra yemək yeməyə çalışın və ara paylar qoyuruq səhər günortanın arasına, günorta ilə axşamın arasına və axşam yatmadan 1 saat, 2 saat öncəyə ki, həm mədədə doyumluluq hissi olsun, həm də oturub ana yeməyi yiyəndə birdən yeməyi çox yeməsin ki, şəkəri də anidən fırlanmasın. Uzun müddətlik aclıqla oturmasın masaya. Oturmasın, bəli. Az-az. Tez-tez bəslənmək, yəni ara yeməklərdə də oturub ana yeməklər kimi yemək yox, atışdırmalıq, yəni mədəni doyumlu tutacaq şəkildə qidalanmaq lazımdır. Çünki bu nə üçün də önəmlidir? Yəni bu, verildiyimiz dərmanın təsirlərindən də, deyək ki, müalicə, insülin müalicəsi veririk, elə insülinlər veririk ki, axşam 10-da vurulur, 24 saat təsiri var bu insülinin. Xəstə ac qaldığı müddətdə
şəkəri düşəcək. Hipoqlisemiya. Hipoqlisemiya olacaq. Ona görə də deyək ki, gecə 10-da vurduz, səhər gün orta aralarda şəkəri düşməsin deyə ara payları mütləq atışdırmalar olmalıdır. Həm də doyumluluq hissi olur ki, ana yeməklərdə çox yemiş olmur. Aydındır. Və mən istəyərdim, biz müalicəsinə keçid alaq, çünki vaxtımız az qalıb, hələ hamiləlikdən də vaxtımız qalsa danışacaq. Müalicə, bugün müasir endokrinologiya şəkərli diabeti müalicəsində bizə nə təklif edir? Müalicə çeşidlərimiz fərqlidir. Oral antidiabetiklər deyirik, yəni tabletkalar və insulin terapiyası vardır və ya kombinasyon, yəni həm insulin, həm tabletkalardan istifadə edirik. İnsulinin özünün də müxtəlif çeşidləri vardır. Yəni çox xəstələr çox yanlışlarla gəlirlər bizə. Qarışdırırlar insulinləri, onu vururlar, bunu vururlar. Elə deyil. Yəni səhər, günorta, axşam yeməkdən əvvəl vurulan insulinlər var və yaxud da yemək sırasında vurulan insulinlər var. Bir də gecə yeməklə əlaqəsi olmayan uzun təsirli insulinlər var. Bunlar toxluq şəkəri kontrol etmək üçün və acıq şəkəri kontrol etmək üçün olan insulinlərdir. Bir də qarışıq, mix insulinlər deyirik ki, həm aclığı kontrol edən, həm toxluğu kontrol edən insulinlər var ki, onları bərabər, ikisini bərabər hazırlanmış forması var. Bəli. Bir də sadəcə axşam veririk insulin. Xəstələrimizi çox bilir. Lantus və Levemir var. Çox istifadə olunan insulindir. Uzun təsirli, oral antidiabetiklərlə bərabər istifadə şəkilləri vardır, bu şəkildə istifadə edir. Və bizim son 3 dəqiqəmiz var. Mən istərdim bu hamiləlik diabetində, gestasional diabetində toxunuq, çünki bugün bu diaqnozu da tez-tez eşidirik. Hamiləlik diabeti, daha öncə dediyim kimi, hamiləlik sırasında əmələ gəlib, hamiləlikdən sonra əsasən yox olan diabetdir. Diaqnozu kimlər risk daşıyır öncəliklə? Kilolu xanımlar, hamilə olmağı planlaşdırırlarsa, bundan sonra ailəsində diabeti olan xanımlar, daha öncə 4 kilogram və üzəri doğuş etmiş xanımlar hamiləlik sırasında diabet olma riskləri vardır. Və bu uşağıma keçəcəkmi, qalacaqmı, niyə qorxuruq bu hamiləlik diabetindən? Erkən doğuma səbəb ola bilər, doğulmuş uşaqda sarlığa səbəb ola bilər, yəni, daha vaxtından tez doğuşa səbəb olar, bir sıra fəsadlar yaradır. Onun üçün də bunun diaqnozu qoyulmalıdır. Əsasən, hamiləlik bilinir, ilk dönəmlərdə qan şəkərinə baxılaraq bilinir və standart olaraq 24-28 həftələrdə bütün hamilələrə şəkər yükləmə testi olunması mütləq şərtlərdən biridir. Mən elə o sualı verəcəkdim ki, çünki bir-iki il bundan öncə Türkiyədə də çox böyük bir səs-küyə səbəb oldu bu. Artıq hamilələrlə həkimlərin arasında bir çaxnaşma baş verdi ki, bir xanım çıxdı, dedi ki, qətiyyən şəkər yükləmə testi elətdirmir, şəkər yükləmə testi doğulan uşaqda şəkərli diabet riskini artırır və təbii ki, ana da istəməz uşağı diabet olsun və bu, müayənədən imtina etdi. Protokol, qayda, qanun nə deyir? Deyir ki, bütün hamilələr, riskli hamilələr daha öncədən şəkərinə baxılmalıdır, amma risk olmayan hamilələr 24-28 həftələrdə şəkər yükləmə testi olunmalıdır. Uşağa keçmir, uşağı şəkər etmir. Aydındır. Nə qədər vaxtımız var uşaqlara? Suallar verirlər bizə, bir dəqiqəmiz var. O zaman soruşurlar ki, bu şəkərli diabet atadan keçir, yoxsa anadan keçir uşağa? O da var. Deyək ki, atadan da keçmə ehtimalı var, anadan da keçmə. Ata da, ana da diabet, tip 2 diabetdirsə, o uşağın gələcəkdə, yetişkin dönəmdə diabet olma riski 50%-dir. Sadəcə anada var şəkər, atada yoxdur və yaxud da atada var, anada yoxdur. O uşağın tip 2 diabet olma riski yetişkin müddətdə 25%-dir. Ana da tip 1 diabetdirsə, ata da tip 1 diabetdirsə, uşağın tip 1 diabet olma ehtimalı 20%-dir. Sadəcə ana tip 1 diabetdirsə, ata diabeti yoxdursa, uşağın tip 1 diabet olma ehtimalı 6%-dir. 6%-dir. Təşəkkür edirik, çox faydalı bilgilər verdiniz bizə. Mən əminəm ki, tamaşaçılara da faydalılıq. Elə siz də şəkərli diabet olmadığınıza əmin olun və ya diabetiniz varsa belə check-up müayənələrə müraciət edin və çox güvəndiyimiz HB Güvən Klinikası sizə fürsət verir. Cəmi 33 AZN, mayın 1-inə kimi diabet check-up müayənə paketindən keçə bilərsiniz. Paketə həkim qəbulu, aclıq qan şəkəri, toxluq qan şəkəri və qlik
ümumilikdə hemoqlobinin təyini daxildir. Doktor, təşəkkür edirəm. Minnətdaram sizə. Yenidən görüşərik inşallah. Və qeyd edim ki, qonağımız da HB Güvən Klinikasının endokrinoloqu doktor Rövşən Həsənov idi. Və nəsə keçid alın bizim sponsorumuz haqqında sizə məlumat verim. Daha sonra növbəti qonağımızı, daha növbəti faydalı məsləhətlər üçün studiyamıza dəvət edəcəm. Verilişimizin sponsoru Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdir. Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdə uşaqlarınızın nitq və psixoloji problemlərini aradan qaldıra bilərsiniz. Bu mərkəzdə bir çox yeniliklər var. Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəz valideynlərin rahatlığını, uşaqların problemlərinin tam təmin olunmasına zəmanət verir. Əgər uşağınızda kəkələmə problemi varsa, birbaşa Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə müraciət edin. Ən son avadanlıqlarla uşağınızda 1 aya 80%-ə qədər kəkələməyə son qoyulacaqdır. Əgər uşağınızda eşitmə problemi varsa, bu problemi də aradan qaldırmaq üçün Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdə xüsusi koxlear otaq istifadəyə verilmişdir. Bu otaqda xüsusi səslənmə qurğuları da təchiz olunub ki, burada uşağın danışmasında böyük rol oynayır. Xəstə uşaqlar üçün gündüz adılmış qruplar təşkil edilmişdir ki, burada uşaqlarla 1-2 saat deyil, gün ərzində iş aparılır. Səlis Danışıq sizə peşəkarları vəd etmir, onları təqdim edir. Ünvan Nərimanov rayonu Fətəlixan Xuski küçəsi 169A. Əlaqə nömrələrini isə ekranlarda görürsünüz. Təşəkkür edirik bizim sponsorumuz Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzi. Mən isə bir qurtum suyumu içim.